Boğa Bürcünün 2021-ci il proqnozları. Dəyərli boğalar, proqnozlardan öncə sizlərə qarşıdan gələn metal ünsürlü ağ öküz ili haqqında qısaca məlumat vermək istəyirəm. Belə illər bir qayda olaraq qəfil dönüşlərə, əsaslı islahatlara, yeni iqtisadi-siyasi strukturların meydana çıxmasına zəmin yaradır. Zəhmətsiz gəlir əldə edənlərin, antimilli məmuriyyətin həbs dalğası ifrat həddə çatır. Öküz illərində məhsuldarlıq bol olur. Yeni başlanan işlər uzun sürür. Təmiz sevgiyə söykənən cütlüklərin evlilik faizi yüksəlir. Planetimiz bu dövrlərdə, xüsusən də ağ öküz illərində qlobal problemlərə, qlobal müharibələrə şahidlik etməyib. Və ən nəhayət bu il nə istədiyini bilən, sağlam hədəfi olan aktiv adamların bəxti gətirəcək. İndi isə keçək proqnozlara. Hamıdan fərqli olaraq siz 2021-ci ilin gəlişindən daha çox şeylər gözləyirsiniz. Çünki ötən il kifayət qədər çətinliklə rastlaşmışsınız. Ələlxüsus da dost və doğmalarınızla aranıza ciddi soyuqluq, fəaliyyət sahəsində yaranmış problemlər, şəxsi büdcənizi tənzimləmək üçün etdiyiniz cəhdlərin tez-tez boşa çıxması sıçovul ilinə olan etimadınızı azaldıb. Buna baxmayaraq, yeni ilin elə ilk həftələrində qarşınıza çıxan şanslardan yararlanmalısınız. Hər şeydən əvvəl köhnə planları, nə vaxtdan bəri daxilinizdə cövlan edən layihələri reallaşdırmağa çalışın. Əgər martın ortalarına qədər bu istiqamətdə məqsədinizə yetişsəniz, ilin qalan 8 ayını şad və xürrəm tərzdə başa vuracaqsınız. Aprel ayının sonlarında rastlaşdığınız adamların şəxsi həyatınızda olduqca böyük rolu olacaq. Bunun üçün ilk növbədə təşəbbüskarlıq öz tərəfinizdən olmalıdır. Bir sözlə, müttəfiqlərinizə səmimiyyətinizi göstərə bilsəniz, onlar karyerada yüksəlişinizə və maliyyə uğurlarınıza təminatçı olacaqlar. Yeganə çətinliyiniz avqustda ola bilər. Yaxşı olar ki, göstərilən müddətdə əsas diqqətinizi səfərlərə və ya istirahətə yönəldəsiniz. Payızda isə böyük sınaqlarla baş-başa qalacaqsınız. Yenə də hər şey özünüzdən, çıxardığınız qərarlardan, gəldiyiniz nəticələrdən asılı olacaq. Həyatın aparıcı amili olan sevgi məsələsində isə vəziyyət qənaətbəxş olmalıdır. Məndən bu qədər, diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı unutmayın, onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.